Müşü dayım. Nana. Vah. Burada bak sizin evin vəziyyəti belədir. Buralara heç girmək mümkün deyil. Şəl nə tər basıbsa heç girib hərəkət eləmək mümkün deyil. İndi görüm evin qabağından girə bilsəm. Hə, girəcəm. Girə bilməsəm görüm. Hardan yol tapıb keçə bilərəm. Bax bura sizin evin böyrü. Burada yəqin ki dam bu tərəfdə idi. Heç yeri də bilinmir. Burada neyse saxlayırmışlar heyvanımız neymiş yani. Ha, bizim kəllayı ev orta ev yani. Bak buralar ayna bənd idi evin qabağı. Burada o gözəl eviniz şəkilli ev şəkil çəkilmiş ev yani. Bak burada həyətdir. Hayatı ağaç ne tər basıbsa kol kol ağaçlar. Heç yerməli deyil. Bu da sizin kəllə ev. Bax bu vəziyyətdədir. Allah sənə qismət eləsin. Gəl bu yerləri gör. Gəl bu evləri, bu ev. Ay, bak böyle bir vəziyyətdir. Allah sizi salamat eləsin. Allah nəsib eləsin. Gəlin buraları görün. Qismət olsun. Buradan belə də aşağıdakı mütəllim rəhmətliyin evidir. Bu da Ziligilin evidir. Gördüyünüz kimi. Buradan da oradan yuxarıda da Ramizgilin evləridir. Şurada Aygil'in evi. Allah kismet eylesin, gelsinler, görsünler bu evlerin. Bak böyle bir geldik. Böyle bir vəziyyətdir. Bak sizin hayattan olan budur.